fx bərabər 2x, jx bərabər sinus x olduğunu bilərək f jx bərabərdir j fx tənliyini həll edin. İlk öncə verilənlərdən f jx-i tapıram. F jx nəyə bərabər olacaq? F sinus x bərabərdir 2 vurulsun sinus x olacaq. Burada 2 var çünkü. J fx-i tapıram. J fx bərabərdir j2x. Burada nə deməkdir? Sinus 2x. Yəni x-in yerinə gətirib nə yazdım? Burada sinus x-in yerinə 2x-i yazmış olduq. İndi bunları bərabərləşdirirəm. Yəni 2 sinus x bərabərdir sinus 2x-a. Buradan açıram. 2 sinus x kosinus x çıxılsın. 2 sinus x bərabərdir 0. Nə elədim? Sinus 2x-i keçirdim sol tərəfə, bərabərlədim 0 və sinus 2x-i açdım. Sinus 2x nəyə bərabərdir? 2 sinus x kosinus x-a. Buradan 2 sinus x-i çıxarıram. Ortaq vuruq kimi mötərizə xaricinə. Qalır kosinus x çıxılsın 1 bərabərdir 0. Əgər hasil 0-a bərabərsə, vuruqlar da ayrı-ayrı 0-a bərabərdir. 2 sinus x bərabər olur 0-a. Kosinus x çıxılsın 1 bərabərdir 0-a. Buradan alıram ki, kosinus x bərabərdir 1-ə. Xüsusi haldır. Buradan x bərabər olur 2 pi k-ya. Buradan da k daxil olur z-ə. 2 sinus x bərabər 0-dansa yazıram sinus x bərabərdir 0-a. Yenə xüsusi haldır. X bərabərdir pi n olur. N daxildir z. Pi n, pi k eyni şeydir. Burada da k yazaq. Fərqli olmasın. Deməli, bizdən birində tapdıq pi k-dır, digərini tapdıq 2 pi k-dır. Bizdən tənliyi həll edin deyir, cavab olacaq x bərabərdir pi k.